Salam, hər vaxtınız xeyir. Mən bu gün sizə dövri onluq kəsrlərin adi kəsrə çevrilməsi mövzusunda yerdə qalın çalışmaların həllini izah etməyə çalışacağam. Burada 2 dənə məsələmiz var, kater məsələləridir. Kater çayın axını ilə 1,3 saatda 36 kilometr yol getdi. V axın tapmaq üçün getilən yolu zamana bölməliyəm. 36 bölünsün 1,3 dövri 3 bərabərdir 36 bölünsün 1 tam 9 da 3 eləyir, bu da ixtisar gedir 1/3. 36 bölünsün 3də 4. Bunu mən də vurma ilə əvəz eləsəm 4/3 ixtisar gedir. 9 9-u 3-ə vuran da 27. Deməli 27 oldu axın ilə sürət. İndi biz axın ilə sürətdən 2 dənə çayın sürətini çıxsaq, deməli qalar axına qarşı sürət. 2 vurulsun çayın sürəti də 2 tam 3/2-dir. Bərabərdir. 27 -sın. Deməli bunu da vururam. Düzgün olmayan kəsri çevirirəm. 3/8 o da bərabərdir 27 -sın 3/16. Ortak məxrəci 3-ə gətirirəm. 27-ni 3-ə vuranda 60, o da 21 81 -sın 16 = 3/81-dən də, də 16 çıxanda 65. 3/65. 3/65-i də, də deməli bu sürətlə deyir tam 9, 2 tam dövrdü. Ədəd doğru üstə çəkək. Bu sürətlə 2.5 saatda nə qədər yol getdi? 3/65-i vurmalıyam mən 2.5-ə. 2.5 = 3/65 * 2. 2, 2 İxtisar gedir qalır 1/2. Yenə 3/65 * 2-də 2 * 2 = 4, sonda 1 * 5 = 5 bərabərdir. Bu eləyir 6-da 65-i də 5-ə vuranda eləyər. Deməli 5 * 2 = 30, 2 də yadda 32 və böləndə də 32-də 6. 5 dəfə 25-də də 6, 4 dəfə 6-da də 1. 54 tam 6-da 1. Nömrəm 8. Motorlu qayıq 2,4 saatda 44 kilometr yol getdi. Sürətini tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. Nömrə 18. Axına qarşıdirsə V axına qarşı bərabərdir. 44 bölünsün 2 tam 9 da 4. Bu da bərabərdir 44 bölünsün 9 da 18 üzrə 4-də 22 bölmənə vurminlə əvəz eləsəm 22-də 9 ixtisar gedir 2. 2-ni də 9-a vuran da 18. Deməli, axına qarşı sürət 18-dir. Axına qarşı sürətin üzərinə 2 də nə çayın sürətini də gələndə axın ilə olan sürət alınır. 2 vurulsun 2 tam 3/2 = 18 + 2 vurulsun 3/8. 18 + 3/16. 3-ə ortaq məxrəc gətirsəm 30 bu da 24 54 + 16 = 3/70 3.70 sürətlə deyir. 2 tam dövrədə 3 saatda nə qədər yol gedər? Deməli 3.70-i də vurmalıyam. 2 tam dövrdə 3dəsə bunu da yazıram belə 9.3 bərabərdir. 3.70 vurulsun 2 tam ixtisar gedir qalır 1/3. 3.70 vurulsun 3.7. Bu da eləyir 9.7 dəfə dedikdə 99. Yanında da 1 sıfırımız bərabərdir. Bunu da buna böləndə eləyir 5 dəfə 4 dəfə 9 də 4 kilometr. Bu da oldu çalışmamız səkkizimiz. Çalışma 9 işləyəndə yenə də əməlləri yerinə yetirin deyil. Burada bildiyimiz əməllərin sırasından istifadə etməliyik. Deməli əvvəlcə mötərizəni içi işlənməlidir. 19. Birincisi mötərizənin içinə işləyək. Birinci 5 tam 4/1 üstəcəl. Bunu da dövr olunduqca hissəsinə yazsam 9/6. 5 tam 4/1 üstəcəl ixtisar gedir, qalır 3/2. 5 tam ortaq məxrəcimiz olur. 12-də 3 üstəcəl 8 bərabərdir 12. 5 tam 12də 8-in üstünə də 3 gələndə 11. Bunu da düzgün olmayınca sə çevirirəm ki, çünki 0.4-ə vuracağam 12-ni 5-ə vuranda 60 üstünə də 11 gələndə 71. 12də 71. Aldığım cavabı deməli vurmalıyam 10.4-ə. 12də 71 vurulsun 10.4. 10.4 də deməli bərabərdir 12də 71 qurulsun. Bu da ixtisar gedir. Qalır 5:2. 2 ilə də onca ixtisar gedir. 1 burada qalır. 6 bərabərdir. 30 da 71. Tam hissəsinə ayırsam 2 tam. 30 da 60 eləyir. Qallığımız da qalır 11. Deməli bu oldu birinci misalın cavabı. İndi ikinci misala keç. İkinci misalda yenə də əvvəlcə mötərizəni içindəm işləmək lazımdır. Deməli 3.5-in üstünə 9 da 6-nı gətirəlim. 3,5 + 9,6 = 3 tam 0,5-i göstərsəm 0,5 kimi, yəni kəsrli ixtisarca 1/2 + 3/2 = 3 tam 6da yəni, 3 + 4 = 3 tam 6da 7. İndi 3 tam 6da 7-ni də düzgün olmayan kəsrə çevirsəm 6da 25. 6da 25-i də vurmalıyam 0,8-ə. 6.25 vurulsun 10.8 bərabərdir. 6.25 vurulsun 5/4. Burada 5 ilə 25 ixtisar gedir 1, burada qalır 3. 4 ilə də 6 ixtisar gedir 2-yə, burada qalır 3, burada qalır də olsa burada 5. 2 bərabərdir 3/10. 3/10-u da tam hissəsini ayırsam 3 tam 3/1. 5.5. Bu da ikinci tapşırığın həlli idi. İndi üçüncü tapşırıqda yenə də bəyax olduğu üçün mütəəzərləniçi işlənməlidir. Deməli birinci işimiz də bu mütəəzənin içini hesablayırıq. Üçüncü çalışmada 5.4-ün üzərinə 4.5-i gəlirəm elə 9.9. 9,9-u da yazıram. 9,10-da 9 və düzgün olmayan kəsrə çevirsəm 1099. İndi bu 9 e, 0,5-i də adi kəsrə çevirəndə deyilir 9 + 5 vurulsun 1099. 11 e, bunlar ixtisar gedir. 9 da burada qalır, 1 burada qalır, 11 5-lə də 10 gedir, 1 burada qalır 2 bərabərdir. 2 də 11 2 də 11-i də tam hissəsini ayırsam 5 tam 2-də 1. Deməli 5 tam 2-də 1-lə də bu 2 tam on da 3 dövrədə 2-ni toplamalı lazımdır. 5 tam 2-də 1 + 2 tam, onu da çevirəndə deyilir 90-da 30 2 çıxılsın 3 bərabərdir. 5 tam 2-də 1 + 2 tam 90-da 29. İçinə də bir yerdə ortaq məxrəci olur 90 özü. 5 tamdan 2 tamı toplayanda 7 tam 90-da 92-yə böləndə 45 üstəgəl 29 bərabərdir. 7 tam 90-da, bularda 60, 14, 74. Və üçü tədədlər olduğuna görə 2-ni çıxar gedir. 7 tam. 45-də 35, bu da 2. 37. Bu da oldu 3-cü tapşırığın həlli. İndi keçək 4-cü tapşırığa. 4-cü tapşırıqda əvvəlcə mötərizəni çeyn işləyirik. Deməli 6-dan 1 tam 15-də 7-ni çıxmalıyıq bərabər 6-nı parçalayıram 15, 15 də 15 - 1,15 də 7. Bərabərdir 4,15 də 8. 4,15 də 8-i də düzgün olmayınca kəsrə çevirirəm. 15 x 4-ü vuranda 60, üstünə də 8 -də gələndə 68. İndi 10,7-ni buna vurmalıyım. 10,7 vurulsun 15 də 68. Bir dənə də burada bölmə var, bunu da yazaq da. Bölünsün 90 da 15 - 1 = 10 da 7 yazdım vurulsun 15 də 68-i də yazdım. Bu bölməni də vurma ilə əvəz eləyirəmsə surətə qalır 90, 15-dən də 1 çıxanda qalır 14. Bərabərdir. 7 ilə 14-ü ixtisar edir. Burada qaldı 1, burada qaldı 2. Bu 10-la da 90-ı ixtisar edək. Burada qalsın 1, burada qalsın 9. 9.15-i ixtisar gedir. 3 qalır, burada da 5 qalır. Sonra burada 2 ilə də 68 ixtisar gedir. Burada qaldı 1, burada qaldı 34. Deməli məxrəcdə qaldı təkcə 5, surətdə qaldı 34 vurulsun 3. Bərabərdir 5 də 12 1 yadda, 9 1 də yadda, 10. 102. O da bərabərdir 0.5. 2 dəfə 2 də 5 0 dəfə 5 də 2. 20.5-i ikinci bunu da 20.4-cümdə yazmaq olar. Yəni bu cavablardan hansını istəsə götürmək mümkündür. Bu oldu çalışmam. Deməli 17, 18 və də 19-un həlli. 20-ci çalışmada da yenə eyni qaydığı ilə hesablamalardı və bunları da sərbəst işləməyə çalışın və diqqətli olun. Sağ olun.